məlum edirəm və mən istəyirəm ki, Akşin müəllimdən daha bu mövzuda bir fikir alım. Daxili xoşbəxtlik üçün bəzi hallarda elə iddia edirlər ki, özünü kimləsə müqayisəyə qoymamaq, özündən yaxşı insanları, yəni ki, həsəd aparmamaq, bu paxıllıq hissinin olmaması çox vacibdir. O daxili huzuru, daxili xoşbəxtliyi çatmaq üçün. Çünki amma ələ xüsusda ki, qadınlarda belə bir his var. Biz həmişə özümüzdən yaxşılarla özümüzü müqayisə edirik. Aa, filan kəsin, bax görünə gözəl evi var, eşiyi var, maşını var və yaxud yaxşı həyat yoldaşı var. Amma heç vaxt özümüzdən pisə düşünmürük ki, gör, mən ondan yaxşı gündəyəm, yəni buna şükür etmirik. Yəni bax, bu, mən də bu, həm də daxili dediyim kimi xoşbəxtliyə çatmaq üçün bu paxıllıq hissini, özünü kimlərəsə müqayisə, qiyaslamaq deyirlər də buna, müqayisə eləmək hissini uzaqlaşdırmaq üçün nə eləməliyik biz? Söz insan, buna həsəd aparmaq deyirlər, bilirsiniz, bizim İslam dinində həsəd aparmaq günahdır, olmaz. Həsəd insanın birinci düşmənidir. İnsanın ətrafındakı mühitlərlə uzaqlaşdırır, insanı qapalaşdırır. İnsan artıq hər kəsdən özünü qorumağa çalışır, şübhələnməyə çalışır. Bilirsiniz, doğru deyirsiniz, insan həmişə yuxarı təbəqə ilə özünü məqsədə çatdırmaq istəyir. Heç vaxt demir ki, filan kəsdən yaxşı yaşayıram, şükür olsun. Amma ayrı tərəfdən o pis yaşayan şəxs artıq mənlə özünü müqayisə edir. Özünü mənlə. Ki, mənim yaxşı yaşayır, mən. Mən də qabaqdakı ilə. Çünki bu, buna zəncirdir bu. Həyat belə qurulub. Həmişə hər bir insanın öz məqsədini mən qeyd eləmişəm. Heyvanlar da belədir. Yəni, heç vaxt belə deyədim. Mən kasıbla heç vaxt müqayisə eləmərəm, çünki mən yuxarıdakı ilə müqayisə eləyirəm özü. Mənlə çünki artıq biri özünü müqayisə eləyir. Hər bir şəxsə bir nəfər. İnsan öz hisslərinə, belə deyək, həsəd aparmaq hissinə hakim olmalıdır. Çünki insanın düşmənçiliyi yarada bilir. Bəzi insan daxilində paxıllıq hissləri başı bunu biruzə verməsə də, artıq onun özünə ziyan vurur. Yəqin ki, həmin insanlar xoşbəxt ola bilmirlər. Onlar həyatda həmişə əziyyət çəkirlər, həmişə görürsünüz, müxtəlif səslər işidirlər, narahat olurlar. Artıq özləri öz qoyduqları bir şeydən şübhələnirlər. Nəyə görə? Çünki o insanlar hamını günahlandırırlar. Valideynlər tutmuş Allah Taalaya qədər günahlandırırlar ki, nə üçün belə elə ailədir. Elə münaqişələr də görsün, çox halda ərlə arvad arasında arvad tutar ki, həyat yoldaşına deyir ki, filan kəsin həyat yoldaşına bax gör nə yaxşı pul qazanır və yaxud da ki, nə yaxşı hədiyyə alır və ya nəsə başqa bir sadalamaq olar, yəni bunu bitirmək mümkün deyil bəlkə də. Bəli, orada qeyd edir ki, mən səninlə ailə qurmasaydım, filan kəsinə qursaydım, belə yaxşı olardı. Daha xoşbəxt olardı. Belə yaxşı. Bir dəfə Shakespeare oğlunu çağırır, deyir, oğlum sən nəcə olmaq istəyirsən həyatda, deyir, mən sənin kimi Shakespeare olmaq istəyirəm, deyir, onda səndən heç nə çıxmaz. Deyir, niyə, deyir, mən Allah olmaq istəyirdim, 50% gəlib Shakespeare olmuşam. Amma sən mən olmaq istəyirsən, sən heç nə ola bilməzsən. İnsan bir mənada, bəli, arzulamalıdır. İddiaları çox olmalıdır. İddia olmalıdır, 100%-dir ki, onun 50% heç olmasa... Amma həsədliklə bərabər olmasın da yəqin. Həsədlik, bəli, həsədlik artıq insanda qeyri-insani hisslərdir o. İnsan bəzən qatil də ola bilir, bəzən görürsünüz, ailələr dağıda bilir, bəzən görürsünüz, cəmiyyət arasında nüfuzdan düşə bilir. Bu, insanın özünə ziyandır birinci dərəcədə. Amma həsədlik aparmaq insanın düşmənlərinin sayını artırır, düşmənçiliyə. İnsan bəzən sinir sistemləri də pozulur, görürsünüz, artıq əvvəlki kimi görüşmür, salamlaşmır, dostlarla oturub durmur, qapalılaşır da, insan üçün təcrid edir, özü də bilmədən həyatdan təcrid edir. Artıq o çevrilib özündə qeyri bir insan yaradır, qeyri bir insan. Başqalaşır. Bəli, insan başqalaşır. Sübut olmuşdur, dünya üzərində baş verən terror aktlarının çoxundakı olan insanların bu tipdə olan insanlar olub, çoxu. Biz qərb ölkənə rast gəlirik. Otururlar, baxırlar, bahalı-bahalı bir qrup cinayətkar ancaq həkimlərin evindən oğurluq eləyərək kasıblara paylanmışlar. Həkimlərdən. Nəyə görə? Deyir, bir xəstəxanəyə uşaq aparıblar. Həkimlər uşağa, o uşağın imkanı olmadığına görə baxmayıblar. O uşaq tərəf olub. Onlar anı üçün biz həkimlərdən alıb uşaqları, harada xəstə uşaq var, ürək əməliyyatı olan uşaqlar var, siyanıb tuşuqla göləkə, harada ürək cərrahı var, onun evi oğurlanır. Və yaxud xaricdə elə bir hadisə olur ki, bir qrup təşkilat görsəm, 5 gənclik varlılara böyük paxıllıq hissləri var, onlardan oğurlayıb verirlər kasıblara. Tarixdə olub, İngiltərə Robin Hood varlılardan alıb kasıblara verirdi, bizdə qaçsaq da. Bu bəzən yaxşı hissdir.
deyirsən keçim içəri. Uşağımı tutub aparırsan, hələ bir deyirsən ki, mən keçim içəri. Başa düşdün? Başa düşmə. Öz işinizlə məşğul olmalısınız. Kimi göndərin? Yalandan deyirdiniz? Raportunu imzalamışım. Cənubi Qafqazın ən güclü ordusu. Hərbi hissələrdə həyata keçirilən təlim məşqləri. Ordunun nümayiş etdirdiyi döyüş əməliyyatları. Onların əzimli hazırlıq prosesi. Başladıq. Bu limon yaxşı. Yerli və xarici mətbəxin rəngarəng təamları. İrfan usta, neçə vaxtdır diyet saxlayırsınız? 2 gündən biri. Sobanın üzərinə dökəndə daha dadlı olur. Dadlı xörəyin sirri. Xörəklərin ləzzətindən aç qalmayacaqsınız. Kulinarda. Əlizov, Cəfər. Min bir nəmə layihəsinə start verir. Təbrik edəmişsin, nəhayət ki. Əli Xasənin hesabına sevinir. 5 Əli Xan. Oyunumuzda iştirakçı olun. Həftəlik aqroinformasiyalar. Bitkiçilik, əkin-biçin qaydaları, heyvandarlıq. Çörəyi torpaqdan çıxan zəhmət adamlarının gündəli iş və qayğıları. Sağlamlığın etibarlı mənbəyi ekoloji təmiz məhsul. Proqnozlar və nəticələr. Çərşənbə günləri saat 19:45-də Bərəkətdə. Bərəkətə baxın ki, torpaqlarınız və süfrələriniz bərəkətdə olsun. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Dünyada və ölkədə baş verən ən son iqtisadi hadisələrin yekunu şərhi. Dünya bazarlarından ən son maliyyə proqnozları. Həmçinin ən son texnoloji yeniliklərdən Biznes Qlobalda xəbərdar ola bilərsiniz. O zaman missiya 2 başladı. Təbii ki, məqsədimiz qalib olmaqdır. Çox şükür. Gəlirəm, gəlirəm. Elə bu əsirlikdə mərkəzə. Qoyduq, boş onu qoyduq, qırağa, tez elə. Oynatı da ya! Allah sıkan oynatı da ya! Şu kapı götür, şu kapı götür. Sen ne geldin ki? Tabii ki məqsədimiz qalib olmaqdır. O bir zamanda çok iddialı gördün ama belə getsə, kız ödərsin. Başladı. Avtomobilin sürət ötürücüsünü dəyişəndə gecikmə baş verməsinin səbəbi. Unikal Ferrari'nin rekord qiyməti. Avtomobilə uyğun olmayan təkərlərin fəsadları. Avtomobil yollarının təmiri zamanı yol hərəkəti təhlükəsizlik qaydalarının pozulmasına görə tətbiq olunan cərimələr. Bütün bunlarla yanaşı digər maraqlı sujetlər yalnız Avtodromda. Azad edirik.
sadəcə təqdimat deyil, bu sənətkardır. Yəni, əgər yaxşılığa yönəlirsən. Amma etraf edək ki, hər zaman ki, cinayətin sonu, yəni yaxşı tərəfə cinayətlə istifadə olunmur. Cinayətlə nəticələ bilir, məsələn, biri var, belə deyək də, anası ölüb, atası yeni ailə qurur, onunla yola getmir. Elə bil ki, onun anasını bu qadını öldürüb, ondan yüksüz mübarizə aparır. Yəni, insanlar bəzən bilmədilər, harada təsvirdən çıxa bilirlər. Lakin insanın özünə xüsusiyyəti, yəni öz daxilində özünü yaxşı bir səmtə yönətməlidir ki, bütün bu hadisələrin çoxu insanın bir dərəcədə özünə ziyandır. İnsan nəyəsə həsəd aparmalıdır. Məqsəd yönlü olaraq özü də işləməlidir, insanın fikri açılmalıdır, insan da hamı kimi gedib qazanmalıdır. Çünki həyatda heç də işləməklə pul qazanmaq olmur ki. Çünki, məsələn, belə deyək, biz misal göstərək ki, Amerikada yaxşılıq xeyir. Bizim yaşadığımız ölkədə, görürsünüz, səhər saat 9-dan saat, axşam saat 1-2-ə kimi, laf səhər 5-ə kimi dolansan, kimsə sənə bir söz deməz. Amma Amerikada günün görünəsən bunu eləmək olmaz, çünki orada günün görünəsən adam öldürülür. Hələ demokratik bir ölkədir. Amma elə ölkə, məsələn, Türkiyəni götürür. Türkiyədə hökumət öz şərq əyalətlərinə heç nəzarət belə eləyə bilmir. Biz götürəndə bizim cəmiyyətdə yaxşıdır. Amma o həsəd hissi bu hər bir insanda var. Mən bilirəm xətirlən dəyiblər, alış mənim xətirmə gülbinar. Mən bilirəm xətirlən dəyiblər, alış mənim xətirmə gülbinar. Gülüm sənə nə bilər deyiblər, evə gəldim danış bir an, gülüm bir an, evə gəldim. Təşəkkürümüzü bildirir. Doğrudan da bəlkə də o insanlar xoşbəxtdir ki, elə belə deyirlər də, evdən işə, işdən də evə tələsir. Elə xoş həmin insanların halına, elə bu ifadə də bəlkə də öz əksini tapmışdır. Amma məncə, mədə düzdür, biz daha çox qadın xoşbəxtliyi və səadətindən danışdıq. Amma burada məncə cinsi ayırmadan çox gözəl bir nüansdan danışmağımız yerinə düşər. Düzdür, çox hallarda buna bənzər, yəni siz də bu barədə bilirəm ki, yəni aforizmlər, atlar sözləri bağlı çox zəngin bir insansınız. Xoşbəxtliyin pulla ölçülmədiyini deyirlər. Çox hallarda, yəni bunu çox eşitmişəm. Yəni xoşbəxtlik pulla ölçülmür, pulla əldə eləmək olmaz. Amma ki, etiraf edək ki, bunun əksini düşünən insanlar da var ki, düşünürlər ki, əgər mənim pulum, param varsa, mən xoşbəxtəm. İstədiyimi əldə elədimsə, deməli mən xoşbəxtəm. Ümumiyyətlə bu təzad, ümumiyyətlə yəni pulun xoşbəxtliyə aidiyyəti varmı, nə dəhli var deyə bu barədə istəyirəm ki, izah edəsiniz. İnsan yaşaması üçün pul vacib şərtlərdən biridir. Pul olmasa dolanmaq mümkün deyil. Belə bir misralar ki var, adamı adam eləyən paradır, parasız insanın üzü qaradır. Belə bir deyim də var. Ondan sonra pul bir adama xoşbəxtlik gətirirsə, elə insan var ki, ona bədbəxtlik, yəni çoxluğu pis yola düşür, elə insan var pulu necə işlədir? Ancaq elə insan varsa pulu, yəni yaxşı şeylərə xərcləmir. Yəni belə də var. Tarixdə belə bir şeir var, pul bəladır, fəlakət gətirir insanlara, pul üstündə şəhərlər dönür xərabazara. Pul üstə tərk eləyir övlad, ata yurdunu, o məsum ürəkləri pozur, əxlaqsız edir insanlara bəd əməl, riyakarlıq öyrədir. Yəni, belə bir deyim var pul haqqında. Puldur, adi misal, bıçağıdır misal gətirəndə, mətbəqdə də işlədirir. İnsanın ölümünə də səbəb olur. Bəli. Yəni, baxır nə məqsədinə istifadə edirsən. Xeyr, bəli, məqsəd, bayaq dediyimiz kimi, xoşbəxtliyin ürəyidir. Pulu xeyrxalqlıqda da sərf eləyə bilərsən, onu da həddən artıq yox. Yəni, elə insan var, ona hörmət eləyirsən. Amma bu, etiraf edin, tam səmimi. Pulunuz olmasa, xoşbəxt ola bilərsinizmi? Pul olmasa, yaşamaq çətindir. Amma onun həddi ki var, o olmalıdır. Əlbəttə çətindir. O,
adi bir bazara getmək üçün və yaxud da ki, evdə geyim üçün deyir, ağla görə geyimə görə qarşılayırlar, ağla görə ötürürlər. Geyimin də olmalıdır, hamısı həddində olmalıdır. Olmasa, əlbəttə xoşbəxtliyə çatma mümkündür. Aha. Bəs görə bu mövzuda xoşbəxtliyin pul, pulun xoşbəxtliyi gətirib gətirməyəcəyi ilə bağlı Akşin müəllim necə düşünür və sonra isə son fikirlərinizi alacağım. İbtidai dövrdə pul olmayıb. İnsanın heyvandan bir fərqi olmayıb. Pul meydana gələndən insan insandır və bütün öz digər varlıqlarından ayrılıb ayrı bir sivilizasiya qurub. O pulu olub xoşbəxtliyi pulda görməyənlər pullarını versinlər, özləri görməyənlər pulsuz deyilsə xoşbəxt yaşaya bilərlər. Pul hər şey demək deyil, lakin müasir dövrdə. İnsanı xoşbəxt edən vasitədir. İnsanı bəli, insan edən, hələ xoşbəxt demək, insan edən puldur. Xoşbəxtlik bir yana dursun. İnsanın insan edən pul. Pul əgər onu müəllimə qeyd elədi, çox yaxşı müəyyən insanın pulu olmayanda da insan əsəbi olur, xasiyyəti pis olur. Pulu çox olanda, pulu çox olanda heç kimi saymır, hörmətsizlik eləyir, artıq hərəkətlər eləyir. Pulu az olanda da narazı olur pulu çox olan. Deməli norma var. İnsan norma ilə insanın pulu olmalıdır ki, həyat şəraitini ödəyə bilsin. Amma pulsuz xoşbəxtlik bu mümkün deyil. Çünki yer üzündə belə deyək də, Afrika materiyində pul tədavülü azdır. Afrika bu dəqiqə dünyanın ən çox azından qalan uşaqlar Afrikada yaşayır. Amma halbuki bəzi inkişaf eləmiş ölkələrdə yeməyi atırlar. Onlar onu ora göndərsələr, bəlkə də orada vəziyyət düzələr. Mən pulun olmadığı bir yerdə xoşbəxtliyi, yəni pulu sevmirəm, lakin pul olmayan yerdə bir xoşbəxtlik, buna inanmıram. Gözünüz gedə bilməz. Gedə bilməz. Xoşbəxtlik görmürəm. Doğrudan da. Bəli. Bax, bunu tam səmimi etiraf etdiyiniz üçün də sizə xüsusi təşəkkürümü bildirirəm. Bu, bir insandan bir doğrudan da daxili bir böyüklük, zənginlik tələb edir, maddi zənginlikdən elə bir kənara. Təşəkkürümüzü bildiririk bu mövzuda fikirləriniz üçün. İnşallah ki, bax, sizin danışdıqlarınızla bizi izləyən seyircilərimizə azacıq da olsa səadət bəxş eləyə bildik. Bizim missiyamız da budur. Gözəl musiqilər, maraqlı əlişlər və sizin söhbətləriniz sayəsində bunu nail etməyə çalışırıq. Sizin son fikirlərinizdə işte, doğrudan da çox tez bir zamanda gəlib keçdi. Baxmayaraq çox asan və bəlkə də çətin görünən, bilmək olmaz bu mövzu necədir, amma rahatlıqla danışa bildik və hüzur verdiniz ən əsası. Buyurun, son fikirləriniz. Sonda onu deyə bilərəm ki, bütün xalqımıza can sağlığı arzulayıram. Bayaqki sözlərimizdə bu söz yadımızdan çıxdı ki, can sağlığı da olmasa insan xoşbəxt ola bilməz. Artıq orada pul, digər şey istəyir amma. Heç nə rol oynamır. Amma can sağlığı arzulayıram, xoşbəxtliyi arzulayıram. Və həmçində Allah nə qismət eləyirsə, hamısının həddində qismət eləsin. Və razılaşsınlar ən əsası payları ilə belə deyək. Doysunlar. Və şükür etməkdir ya danışmasına. Bəli, Allaha da şükür eləməyi də yaddan heç vaxt çıxartmasınlar. Bəs görəsən, son fikirlərini necə səsləndirəcək Akşin müəllim? Tamaşaçılarınızı təşəkkür edirəm. Əsas insanın can sağlığıdır, hanım qeyd elədiyim kimi. Dünyada can sağlığı olmasa, digər heç biri bizə pul da lazımdır. Yəni, canımız sağ olmayandan sonra biz bunu nə edirik? Sizə də dərin təşəkkürümü bildirirəm. Xalqımıza da səbir arzulayıram. Təşəkkürümüzü bildiririk. Kollektivə də öz minnətdarlığımızı bildiririk. Xalqımıza da ki, bizə diqqət eləyib, vaxtlarını ayırdıqlarına görə. Çox sağlığımızı bildiririk. Musiqiçilərimizə də. Hər kəsə. Musiqi özü də bir meloterapiyadır. Bəli, xoşbəxtlik gətirən. Düzdür, həm də kədərləndirir bəzi hallarda, amma biz çalışdıq ki, sevinici musiqilər səsləndirək. Çox sağlığımızı bildirirəm bir daha gözəl söhbətləriniz üçün. Aytənə yaxınlaşım, Əlişinə nümayiş etdirsin, biz onu da nümayiş etdirək və sonra isə sağlaşarıq. Burada artıq mən bayaqdan oturub işləyirdim. Bunu burada görün ilmələrin yerində dəyişdim. Həmişə belə bir naxış gözə çarpsın deyə, görünsün deyə ətrafında iki ədəd. Bu isə sağında iki ədəd, solunda tərsinə ilmə kimi toxumalıyıq. Bu bizim naxışımızdır. Bu bizim jiletin ön hissəsidir, amma bunu yəni, yaxa olsun deyə bu hissəyə qədər toxumaq lazımdır, göstərim. Yəni, köynəyin, varatnəyinin göstərdiyi, yəni yaxalığı çıxsın deyə, köynəyin yaxalığı çıxsın deyə o hissəyə qədər onu toxumaq lazımdır. Ona görə də mən inşallah bunu gələn verilişimizdə, yeni işimizdə olacaq. Amma bunu da sırf göstərəcəm necə ayırmaq lazımdır.
ola bilsin ki, tam göstərim, tam şəkildə artıq hazırlanmış jilet göstərim, amma əmin olsunlar ki, mütləq izahını verəcəm. Yəni, asan bir şəkildə özləri də evdə xanımlarımız, həvəskar xanımlarımız hazırlaya bilər. Bu bizim papağımızdır. Artıq hazırdır, belə bir papaq. Bunu neyin edək? Yığmırıq, Aygün xanım. Olduğu kimi torba şəklində toxuyuruq. Toxuduqdan sonra, əziz xanımlarımız, biz bu papağın qutaracaq hissəsini milçə ilə toxuyuruq, sonra bunu sapla yığırıq, düyünləyirik və belə bir papağanda. Baxın, mən burada düyünləmişəm. Ancaq biz möhkəm sapdan eləmək lazımdır ki, o açılmasın, sürüşməsin. Bu, belə bir papaqda hazır. Biraz təxmini bu cür başda qalacaq. Ləs yəni görünür, bu gül burada qəşək görünür. Bu da bizim şarfımızın papağı. Belə ikisi bir yerdə hazırdır. Belə. Təşəkkürümüzü bildiririk və bununla da ki, balacalarınızı xoşbəxt eləyə bilərsiniz. Hazırlayın. Bilirsiniz də, uşaqlar özdəki səbəbsiz, təmənnasız xoşbəxt ola bilən varlıqlardır. Xoşbəxtlikdə də məncə onlara oxşamaq lazımdır. Onlara bir adi, bax, belə bir papağı toxumaqla da çox böyük bir xoşbəxtliyə qərq eləyə bilərsiniz. Təşəkkürümü bildirəm, Aytən, çox sağ ol, minnətdarıq sənə də. Və mən istəyərdim ki, proqramımızın sonuna yaxın belə bir oxuduğum bu xoşbəxtliyi ilə bağlı bir maraqlı deyək ki, fikir var idi, istəyərim ki, onu paylaşım. Deyir ki, bir dəfə mələklər çalışırlar, deyirlər ki, gəlin xoşbəxtliyi gizlətməyə başlayaq, harada gizlədək və ağıllarına müxtəlif yerlər gəlir. Biri deyir ki, Everest dağının ən yüksək zirvəsinə, biri deyir ki, Sakit okeanın ən dərinliyinə gizlədək və insanlar onu tapa bilməsinə və bəlkə gec tapdıqlarına görə onun dəyərini daha yaxşı anlayarlar. Və axırda biri deyir ki, gəl bunu elə insanların öz daxilində gizlədək. Onların heç birinin ağlına gəlməz ki, xoşbəxtliyi öz işlərində axtarsınlar və özlərində olduğunu iddia eləsinlər. Doğrudan da əslində bu fikirdə böyük bir hikmət var. İnsan öz daxilində xoşbəxt olmasını istəsə, onun qarşısını heç nə ala bilməz və düşünməyin ki, həyatınızdakı xoşbəxtliklər də, o fəlakət də daimidir. Davamlı deyil heç nə və xırda şeylərlə də xoşbəxt olmağı bacarın, ələ xüsusdakı xanımlar. Düşünürəm ki, adi bir reaksiya eləmək, gözəl ifa səsləndirmək və yaxud da ki, kiçik yaşlı uşaqlarla oynamaq belə insanı xoşbəxt edə bilər. Bax, bu kiçik həzlərdən və xoşbəxtliklərdən özünüzü məhrum etməyin və istəyərdim ki, sonda təşəkkürlərimi bildirim. Çünki təşəkkür etmək də insanı bir xoşbəxt edir və eşidən insanları da bir xoşhal edir. İstəyirəm ki, bugünkü geyimimə görə minnətdarlığımı çatdırım. Lənkəran şəhərinin ticarət mərkəzindən 7-ci bölümü olan Valiyə xanıma. Bu xanım doğrudan da çox gözəl geyimlərin yəni bir nömrəli deyək ki, məkanı olan bir mağazasıdır. Həmin bu mağazaya təşəkkürlər, ayaqqabı aləmindən İlkin və Qurban qardaşlarına təşəkkürlər, İlahəyə seçimdə yardımcı olduğu üçün. Və bugünlük bu qədər gözəl bir musiqi ilə sizi baş-başa buraxırıq, amma sağlıqla və sevgi ilə qalmağı isə yaddan çıxarmırsınız. Vuruldu gözüm ağara gözlərinə, dağlandım inan o şirin sözlərinə. Çoxlandı yarım gözləri canlar alır. Sən qatdın aram gecəmə gündüzümə. Hardasan sən adət üzür məni yersən. Ürəyim dolu məhəbbət, məhəbbət, məhəbbət. Ya nəsib ya qismət.